Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Dekabr ayın 21-də Ordubad rayonunun Nəsirbaz kəndində gün çıxdı. Hava o qədər gözəldir ki, yay havası kimi. Günəşdi, bir tərəfdən qar əriyir. Nəsirbaz kəndinin həkimi Xudu Allah verdi evdə. Əskərlikdən yeni gəlib tam forumdadır. Bizi də həvəsləndirib ki, dartınacaq. Baxın. Dartın. 1. Qurşağa qədər yox, siniyə qədər bəsdir. 2. Mən elə dartın almayacam. 3. 4. 5. Halal olsun sənə ordumuzun çörəyi. 7. Ondan sonra bəsdir. Bəs eləyər 8. Normativ verə bilirəm. 9. 10. Biz belə əskərlərə güvənib torpaqlarımızı işğaldan azad elədik. İndi balaca bir əskər çıxacaq. Turnika, Üzeyir. Üzeyir Məmməddi. Qarantindən boya çıxsa. Onun özünün balaca turniki var da, xuda verdi. Ey, bir yax, bunu da gözəl görsənəcə. Gəti bura. Ancaq yenəndə özün yendir düşər. 5. Tələsmə. 2. 3. Evet, halal olsun sana. 5, 6, 10 tane dartınırdı. Geçen videomuz da var, 10 tane idi. Bir haftadır ki, qar yağıb, soyuqdur, dartınmırıq, forumdan düşə bilər. 8, 20, 9, 10. Halal olsun sana. Başka hareketlerin varsa elə xuda verdi. İndi istəyirsən mən də dartını. Yaxşı, gözlə. Alparım çoxdan da. Şərəf atdan malım neyəcək? Baltar çoxdur, dartamayacaq. Sarışqanın dartınmaq olar. Çoxdur, el nə qədər geymiş. Mən sənə kimi gözəl dartın almıram. Tartınanda ancaq danışan var Fəttah malım. Niyə danışan? Getmir, elə. Forumdan düşmüşəm. Ya, yaxşısan. Mən olmamışam, iki çay ona görə də forumdan düşərsən. Yox, dartınırdıq. Sağ olun, hörmətli izləyicilər. Qar yağsa, soyuq olsa da biz idmanımızdan qalmırıq. Növbəti videolarda görüşərik.